xeyir, daha bir həftənin son iş gününə gəlib çatdıq. Bu həftədə birgə işimiz sayəsində bir neçə problem işıqlandırdıq, həllərinə nail olduq. Birgə iş dedikdə sizin bizə ünvanladığınız şikayət məktublarını nəzərdə tuturuq. Məktublarınızın ünvanı isə Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221-dir. Yolladığınız məktublarda mütləq şəkildə ad soyadınızı, şəxsiyyət vəsiqənizin nömrəsini və əlaqə nömrələrinizi göstərməyi unutmayın. Eləcə də qaynar xəttimiz olan 055-510-0202 də xidmətinizdədir. Bu nömrə zənglər üçün yox, məhz WhatsApp vasitəsilə müraciətləriniz üçün nəzərdə tutulub. Qaynar nömrəmizə video formatında şikayətlərinizi də göndərə bilərsiniz. Beləliklə başlayırıq. Əvvəlcə bugün izləyəcəyiniz sujetlərlə qısaca tanış olaq. İş axtaranları aldadan dələduzlar. Lirikin Körnədi kəndindən olan ailəni pərəmpərən edən səbəb. 336 min manat pulunu öz əli ilə qohumuna verən vətəndaş niyə problemə müraciət edib? Verilişimizə müraciət edənlər arasında dələduzluq qurbanı olanlar az deyil. Bugünkü verilişimizdə onlardan ikisinin probleminə aydınlıq gətirəcəyik. Birinci şikayətçimiz olan Əmircan qəsəbəsinin sakini Mübariz Abbaslı internetdə özünə iş axtarıb. Əlverişli bir elana rast gələn müsahibim buna çox sevinib. Amma ən yaxşısı gəlin sujeti izləyək. 60 yaşlı Mübariz Abbaslı illərlə təcrübəyə malik sürücü olsa da hazırda işsizdir. Tez bir zamanda iş tapmaq istəyi isə ona baha başa gəlib. Dəqiq desək 35 manata. Belə ki, elan saytlarının birindən özünə uyğun iş elanına rast gələn Mübariz müəllim tez tələsik orada göstərilən nömrəyə müraciət edib. Qısa bir zamanda onun telefonuna işə qəbulu ilə bağlı mesaj gəlib. Həmin an ayda 800 manat əmək haqqı verən, bütün şərtləri onu qane edən iş tapdığına sevinən şikayətçimizin başına əsl macera elə bundan sonra gəlib. Mən oraya yazdım, onlar da sonra o WhatsApp-dakı kimi göndərdilər mənə. Mən onlarla WhatsApp-la danışdım. Sonra orada nömrə gəldi ki, gedin şeydən milyon terminaldan ödəniş eləyin. Orada nömrə var, kiminlə əlaqə saxlayacağız. Mən də getdim ora, o nömrədən əlaqə saxladım. Bir oğlan deyir, sesindən eşitdim bir cavan adam. Dedim ki, biz mən elana görə. Dedi ki, hə, oranın kapital bankı, girirsən kapital banka, oradan mən sizə oranın kodunu deyəcəm, hesabın kodunu, oraya keçir. Bir də ona sual verdim ki, bu düzələn şeydir, kişi baş ağrı olmasın yani. Dedi ki, yox, daha problemsizdir. Yani mən də inanarkən 35 manatı keçirdim. Sonra mənə dedi ki, çekin üstündə aduzi yazın, familiyiz aduzi, həmən WhatsApp-a göndərin. Mən də çeki götürdüm, gəldim, həmən WhatsApp-a göndərdim. Axşamı gördüm ki, o fabrikanın WhatsApp-dan şey silindi, şəkili zadı silindi. Orada şəkilləri var idi ki, kimlər işə götürülüb, onların şəkilləri. Mənim də şəkilim çıxmışdı olan arasında. Sonra ki, mən gəldim onu göndərəndən sonra, onu göndərəndən sonra o şəkillər vabşı silindi oradan. Mən şübhəli qaldım. Dedim, yox, bu nəsə aldadıcı bir şeydi. 29-dan hindiyənə zən, nə bir xəbər var, nə bir şey. Biz öz növbəmizdə Mübariz müəllimi pis vəziyyətdə qoyan həmin şəxslərin nömrəsinə zəng etdik. Nəticə gözlədiyimiz kimi oldu. Bu nömrəyə zəng çatmış. Telefon ya söndürülür, ya da əhatə dairəsi xaricindədir. Xahiş edirik, biraz sonra zəng edəsiniz. Mübariz müəllimin dediyi saytlara biz də baxdıq. İlk baxışdan gözə çarpan saytların qeyri-ciddi təsir bağışlamasıdır. Weebly platformasında pulsuz şəkildə yığılmış bu web saytlarda adi yazı qaydaları belə köbutcasına pozulur. Səhvə, addil kadr, filial kimi savadsızcasına yazılan sözlər iş axtarmaq niyyətində olan şəxsi bu dırnaqarası saytdan uzaqlaşdırmalı idi. Güya onlarla işçiyə ehtiyacı olan şirkətin adı da çox şeydən xəbər verir. Məşhur İtalyan brendinin adını imitasiya edən və güya Azərbaycanda 3 fabrika olan bu şirkətin varlığı da bizdə böyük bir sual yaratdı. Ona görə də Vergilər Nazirliyinin saytında bu barədə qısa axtarış apardıq. Zənnimiz bizi yanıltmadı. Həqiqətən də vergi ödəyiciləri arasında belə şirkət yoxdur. Bugün Mübariz müəllim deyir ki, həmin o 35 manatın geri qayıdacağına inamı yoxdur. Verilişimizə müraciət səbəbi isə digər insanların onun kimi aldanmamasına çağırışdı. Özümə görə demirəm bələnci. İndi mən ora baxıram, görürəm ki, nə qədər 10 minə yaxın baxış var orada. Onun elə bir 20-30% o qədər pulu keçirsə, oturub evdə elə pul qazanır da bu adam. Bələnci də ki, qaldım belə, müraciət elədim sizə ki,
araşdırın, baxın, görün bu nədir. Yəni ki, bu qədər cəmaatı niyə aldadılar? Biz məsələni Daxili İşlər Nazirliyinin diqqətinə də çatdırdıq. Qurumun mətbuat xidmətindən oxşar hallara tez-tez rast gəldiklərini bildirdilər. Biz dəfələrlə vətəndaşlarımıza xəbərdarlıq etmişik ki, sosial şəbəkələrdə tanımadığı səhifələrə inanmasınlar və heç bir halda ödəniş etməsinlər. O cümlədən şəxsi informasiyalarının, bank kartlarının nömrəsini, şəxsiyyət vəsiqəsinin fotosunu mümkün qədər paylaşmasınlar. Onu da qeyd edək ki, Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdəki rəsmi Polis Azərbaycan səhifələrinə vətəndaşlar tərəfindən ən çox edilən müraciətlərdən biri də bu kimi hallarla bağlı olur. Belə hallarla rastlaşan vətəndaşlarımız bu barədə dərhal Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə və ya ərazi üzrə polis orqanına müraciət edə bilərlər. Bəli, bugün Mübariz müəllim və onun kimi dələduzluq qurbanı olan şəxslər polisə müraciət etməkdən çəkinməsinlər. Əks halda belə hadisələrin qarşısını almaq çətin olacaq. Ümid edirik, tamaşaçımız deyilənləri nəzərə alacaq və dələduzluqla məşğul olan şəxslər tezliklə müəyyənləşərək cəzasını alacaqlar. Başqa bir tamaşaçımız Habil Nağıyev də pul itirənlər sırasındadır. Amma onun itirdiyi məbləğ 35 manatdan xeyli çoxdur. 336 min manat. O bu pulu kimə və hansı məqsədlə verib, niyə geri ala bilmir? Bütün bunları əməkdaşımız İlkin Abbasla bölüşüb. Eyni zamanda düşdüyü vəziyyətdən çıxış yolu da axtarıb. Çıxış yolu nədir? Onu izləyəcəyiniz sujetdə biləcəksiniz. Onlar pulu məndən istədilər, dedilər, sağ obyekt də verəcək, ev də verəcək. Bir hissəsini satarsam, bir hissəsini də özünə saxlayarsan, nə qədər istəyərsən. Mən də dedim, tak qohum da. Gördüyünüz bu şəxsin etirazına səbəb yaxın qohumu tərəfindən aldadılaraq 336 min manatının əlindən alınmasıdır. Bəli, doğru eşitdiniz. Nə az nə çox, düz 336 min manat. Dodaq uçuğladacaq bu məbləği Habil Nağıyev illərlə zəhməti ilə topladığını deyir. Gözləmədiyi halda çıxılmaz vəziyyətə düşən Habil Nağıyev çarəni verişimizə müraciət etməyi də görüb. Müsahibim deyir ki, 336 min manat pulum əmim oğlu tərəfindən dələduzluq yolu ilə əlimdən alınıb. Yaxın qohumu tərəfindən zərbə aldı deyən müsahibim illərlə yığdığı pulun bir gündə ovcundan sovrularaq yoxa çıxdığını yana-yana qeyd edir. Əmisi oğlu bina tikintisinə başlamadan öncə Habil Nağıyevə maddi yardımla bağlı müraciət edir. İndi pulu ona görə verdim ki, qardaş, pulu onlar bina tikirlər. Bina tikirlərinə görə də pul ehtiyac vardı, onlar da bilirdi. Bu dollar qalxanda, qalxan mamətlərdə. Onda onlar bilirdi ki, məndə pul var. Verdim, razılaşdıq, verdim. Sonra bir müddət 2-3 ay keçmişdi, maa 3 dənə ev, bəs imkanımız yoxdur, 3 ev götür. Mən də razılaşmadım. Dedim, onda pulumu qaytar ver. Pulumu qaytar ver, bir gün verəcəm, səhər verəcəm, axırı bir gün eşitdim ki, bunlar tutulub. Bütün bunlar azmış kimi Habil Nağıyev deyir ki, daha çox pulum olsaydı, onu da verərdim. Müsahibim çarəsizlikdən ona edilən təkliflərlə razılaşsa da, sonda bu təkliflər də elə Habil Nağıyevin pulu kimi bir anda suya düşür. Bir maşınım vardı, onu da satıb vermişəm çörək puluna görə. Bax, elə o qutardı da məhv oldum mən. Oğullar istədi, da biz də qohumuq da. Da bir qohumluğa görə verdim. Yəni, aramız düşmən kimi. Bir insan ki, pulunu alıb yerlər, nətər olmalıdır vəziyyət. Bizim saat aramızda bir düşmançılıq. Habil Nağıyev indi vəkil məsləhətinə ehtiyacı olduğunu deyir. Mən vəkil lazımdır. İmkanım yoxdur vəkil tutam. Vəkilin məsləhətinə ehtiyacım var. Mənə yəni düzgün yol göstərsin, mən o pulu ala bilim onlardan. Biz də bütün bu deyilənləri Vəkillər Kollegiyasının üzvü Vəkil Seymur Yusifli ilə dəqiqləşdirmək qərarına gəldik. Əgər 336 min manatın manat hesabına məhkum və ya təqsirləndirilən şəxs gedib hansısa bir əmlak alıbsa və o əmlak müsadirə olunubsa, cinayət yolu əldə olunmuş pul vəsaitinə görə, həmin 336 min manatın sahibi, yəni həmin vəsait hesabına həmin əmlak alındığına görə, həmin şəxsin özü əmlakın qanuni sahibi olduğundan, həmin müsadirə zamanı ilk öncə ona dəymiş zərər ödənilir. Ondan sonra həmin əmlak dövlətin nəfinə keçirilməlidir. Əgər şəxs cəza çəkmə müəssisəsindədirsə, cəza çəkmə müəssisəsi həmin şəxsi müvafiq işlə təmin etməli və təmin olunmuş işin hesabına əldə olunan əmək haqqı hər ay üçün həmin şəxsə dəymiş zərərin ödənilməsi hesabına daxil edilməlidir. İcra sənədinin icra olunmasına dair hər hansı bir iş görülmürsə, təbii ki, o halda həbs yerindən bağlı, cəza çəkmə müəssisəsi ilə bağlı zərər çəkmiş şəxs o halda Azərbaycan Respublikasının Ədliyyə Nazirliyinə və ya məhkəməyə müraciət etmək hüququ var.
Vəkil Seymur Yusifli həmçinin vətəndaşların bu kimi dələduzluq hallarından özlərini necə qorumalı olduğuna da aydınlıq gətirdi. Eyni zamanda mən vətəndaşların da diqqətinə çatdırmaq istəyirəm ki, əgər hər hansı daşınmaz əmlakə vəsait qoyurlarsa və ya hər hansı daşınmaz əmlakın alqı satqısını həyata keçirirlərsə, o halda həmin müqavilələr mütləq şəkildə notarial qaydada təsdiq olunmalıdır. Və ən əsas tövsiyəm də ondan ibarətdir ki, bağlanan bütün müqavilələr yazılı şəkildə rəsmiləşdirilməli və insanlar etibar etdiyi şəxslərlə müqavilə münasibətlərinə girməlidirlər. Habil Nağıyevin probleminə gəlincə isə ona bundan sonraki mərhələdə nələr etməli olduğunu vəkil şərh etdi. Amma həm söhbətimizin pulunun qayıdacağı onun kimi bizim özümüz üçün də müəmmadır. Çünki bir anda 336 min manatı əlindən verən onun belə asanlıqla geri alına bilməyəcəyini də bilməli idi. Artıq qeyd etdiyimiz kimi bizim qaynar nömrəmizə video formatında şikayətlərinizi də ünvanlaya bilərsiniz. Bunun üçün telefonu üfüqi vəziyyətdə tutub sizi narahat edən, efirdə görünməsini istədiyiniz problemi çəkə bilərsiniz. Daha sonra isə həmin videonu qaynar nömrəmizə 055-510-0202-ə göndərməlisiniz. Lerikin Körnədi kəndindən olan tamaşaçımız Elçin Şərbətov da məhz belə edib, onun göndərdiyi video əsasında araşdırma aparmışıq. Həmin araşdırmanı təqdim edirik. Verilişimizin qaynar xəttinə gördüyünüz bu video əsasında müraciət ünvanlayan Lerik rayonu Körnədi kənd sakini Elçin Şərbətov artıq 4 ildən çoxdur ki, bu qəzalı vəziyyətdə olan evdə yaşayır. Əgər bu gördüklərinizə ev demək olarsa. Şikayətçi Elçin Şərbətov deyir ki, torpaq sürüşməsi və zəlzələdən sonra evin bu hala düşüb. Bu evdə yaşayan Şərbətovlar ailəsi 7 nəfərdən ibarətdir. 4 az yaşlı evladı, yaşlı valideynləri ilə birlikdə bu evdə yaşamaq Elçin Şərbətova əməlli çətinlik yaradır. Hazırda evin hər an uçmaq təhlükəsi var. Elə bu səbəbdən də çarəsiz vəziyyətdə qalan ailə övladlarını qonşu evində saxlamağa məcbur olublar. Mən də uşaqları da çıxartmışam evdən. İndi zəng eləyib ki, mən gəlirəm ora. Bax, görürsən, bax, yuxarı bici gəlir yavaş-yavaş. Bax, bunlar da yavaş-yavaş aralanır, gəlir. Bax, bura bici gəlir qabağa. Mümkündür. Bax, bu vəziyyətdir də, bax, dağılıb, tökülüb bura. Gördüklərimizdən ilk olaraq onu deyə bilərik ki, evin birinci mərtəbəsi artıq yoxdur. Yəni, aşınmalara məruz qalaraq tamamilə sıradan çıxıb. Evin bu vəziyyətdə olması ucbatından isə Şərbətovlar ailəsi bir-birindən ayrı düşüblər. Yəni, hazırda yaşayışlarını qonşu evlərində davam etdirirlər. Qeyd edək ki, sözü gedən bu kənd rayon mərkəzindən düz 32 kilometr uzaqlıqda yerləşir. Bab, onun aşağısı gəldi, töküldü bura, bu da gəlib tökülüb, arası bir saat söhbəti. Yuxarı da bici gəlmək üzrədir, o da gəlir oradan. Vətəndaşın qarşılaşdığı problemlə bağlı ərazi üzrə cavabdeh qurum Lerik rayon icra hakimiyyətinə müraciət etdik. Lerik rayon icra başçısının müavini Habil Məlikov Körnədi kəndində olan qəzalı evin hazırki vəziyyətindən agah olduğunu bildirdi. Yaşadıkları evdən didərgin düşmüş Şərbətovları bundan sonra nə kimi aqibət gözləyir? Məsələyə Habil Məlikov aydınlıq gətirdi. Yerli Fövqəladə Hallar Komissiyası tərəfindən vətəndaşın yaşayış evinə baxış keçirilmiş, yaşayış evində müəyyən qüsurların olması aşkar edilmişdir. Bunun nəzərə alaraq ilkin hazırlanmış akt müvafiq tədbir görülməsi üçün evə yenidən baxış keçirilməsindən ötürü Ekologiya Təbii Sərvətlər Nazirliyinə müraciət edilmişdir. Ekologiya Təbii Sərvətlər Nazirliyinin mütəxəssisləri 28 dekabr 2020-ci il tarixində rayonumuzda olmuş və vətəndaşın yaşayış evinə baxış keçirmişlər. Yaşayış evində torpaq çökməsinin baş verməsi aşkar olunmuş. Bu nəticədə yaşayış evində müəyyən qüsurların, təbii fəlakət nəticəsində müəyyən qüsurların yaranması aşkar edilmişdir. Bizə verdiyi arayış akt müvafiq tədbir görülməsindən ötürü Fövqəladə Hallar Nazirliyinə göndərilmişdir. Sözü gedən problemlə bağlı Fövqəladə Hallar Nazirliyinə də müraciət etdik. Nazirliyin mətbuat xidmətinin rəhbəri Gülçin Mehdiyeva hazırda məsələ ilə bağlı Nazirlik tərəfindən araşdırılma aparıldığını bildirdi. Qısa zamanda Körnədi kənd sakininin problemi ilə bağlı rəsmi məlumat veriləcək. Şərbətovlar ailəsinə isə bir neçə gün səbr etməyə qalır. İnanırıq ki, problem müsbət yöndə öz həllini tapacaq və qısa zamanda Şərbətovlar ailəsi öz evlərində yenidən bir masa arxasına toplaşacaqlar. Məsələni diqqətdə saxlayacağıq. Bugünlük və bu həftəlik bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz şikayətləri qaynar xəttimizə və poçt ünvanımıza göndərməkdə davam edin. Hələlik, görüşmək ümidi ilə.